birinci Qarabağ müharibəsindən sonra mənim həmişə arzum idi ki, belə bir işlərdə fəaliyyət göstərim. Və mən bundan bir il əvvəl mən bildim ki, belə bir layihə başlanır və biz müraciət elədik. Təlim günləri bizə çətinlik hava şəraitinə bağlı oldu. Həm də ki, tanış olmayan ərazilərdə, tanış olmayan bir işlə fəaliyyətə başlamışdıq deyə o öyrənməyə, o çətinlik bizdə çox idi. Amma təlimçilərimizin, rəhbər heyətin bizə verdiyi o dəstəkdən dolayı çox rahatlığımız vardı. Demək olar ki, çətinliyimiz olmadı. Daha çox tapıntımız oldu. Erməni istehsalı olan PMN, PMN 2, nəqliyyat əleyhinə olub TM, TM 62 minalar. Demək, döyüş ərazisində isə müxtəlif sursatlarla rastlaşırıq biz bombacıqlarla, yararlı, yararsız fərq etmir. Bunun təmizləmə işlərində biz fəaliyyət göstəririk. Bu da gələcəkdə buralarda biz fikirləşirik, xəyal qururuq ki, şəhərlər salınacaq, bizim övladlarımız bura gəzməyə gələcək və yaxud da bununla bağlı bunları düşünəndə hər şey rahat keçir bizim üçün. İyun ayından etibarən təlimlərə cəlb olunduq. 3 həftədən sonra artıq bizim sınaq müddətimiz, adaptasiya müddətimiz oldu. Ondan sonra artıq rəsmi olaraq işçiyik. Təlim müddətində İstiyə o qədər də dözümlüyümüz yox idi, yay ayı idi, adaptasiya olmamışdıq, bizə çətin gəlirdi. Lakin bir müddətdən sonra öyrəşdik, həm istiyə öyrəşdik, həm çətinliyə öyrəşdik. Artıq heç bir çətinliyimiz yoxdur demək olar ki. Çox böyük qürur hissidir, belə deyim də, yəni hərbiçilərimizin öz qanını töküb azad etdiyi torpaqları birinci onlar öz addımlarını atıbdır, ikinci addım atan da bizik. Və gələcək nəsil üçün də bir şərait yaradırıq, gələcək yaşayış üçün bir şərait yaradırıq. Bu özü çox böyük bir qürur hissidir və bütün çətinlikləri, bütün yorğunluqları aradan qaldırır.